Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Qaradağ rayonunda Sədərək Ticarət Mərkəzində yanğın baş verməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, məlumat qəbul ediləndən dərhal sonra Nazirliyin Dövlət Yanğında Mühafizə Xidmətinin Yanğında Mühafizə Bölmələri və Xüsusi Riskli Xilas Etmə Xidmətinin Müvafiq Xilas Etmə Qüvvələri çağırış üzrə cəlb olunub. Yanğının mürəkkəbliyinə baxmayaraq qüvvələrin əlaqəli və səmərəli tətbiqi, yanğın söndürənlərin fədakarlığı sayəsində yanğının daha geniş sahaya yayılmasına imkan verilməyib və ticarət mərkəzində baş vermiş yanğın tam söndürülüb. Qeyd edək ki, təbibin tabeliyindəki Bakı şəhər təcili və təxirə salınmaz tibbi yardım stansiyasında ötən gün saat 18:22 radələrində Sədərək ticarət mərkəzində yanğın olması ilə bağlı çağırış daxil olub. Yanğın səbəbi ilə hadisə yerinə 4 təcili tibbi yardım briqadası cəlb olunub. Bir nəfər tüstüdən zəhərlənmə ilə kliniki tibbi mərkəzin toksikologiya şöbəsinə yerləşdirilib, 2 nəfər isə tüstüdən zəhərlənmə səbəbi ilə yerində yardım göstərilib. Hadisə ilə əlaqədar araşdırma aparılır. Cabir Məmmədov, Səs TV.